Salam dəyərli izləyicilərim. Bugün mən sizə Məhəmmədlidə belə bir gözəl ev təqdim edəcəm. Evimiz iki tərəfdən əsas yola yaxındır. Yəni bir tərəfdən 173, 185, 537 işləyir, bir tərəfdən də 217 gedir. Yəni bu yolun birləşməsindədir. Evimiz yola çox yaxındır, əsas yola. 2,4 sotda inşa olunmuşdu. Paket kupçadır. Qiyməti 130 min manatdır. Qiymətdə ev sahibi yenə endirim eləyəcəkdir. Evimizin gəlin içindən tanış olaq. Paket kupçadır, dediyim kimi ipotekaya tam yararlıdır. Burada balkonu görürsüz. Ev əşyalıdır. Sıfırdan bütün əşyalar yığılıb. İndi görəcəksiniz içəridə. Kombi sistemi var. Deməli, burada görürsüz zalıdır. Əks tərəfdə mətbəx. Mətbəx mebeli, lüstralar, pərdələr hamısı sıfırdan yığılıb. Yəni işlənmiş deyil. Keçirik, 3 yataq otağı var. Birinci yataq otağı. Evimiz dediyim kimi ipotekaya tam yararlıdır. Kanalizasiyası mərkəzidir. Bütün kommunalları var və fasiləsiz verilir. Bura ikinci yataq otağı. Evimizin dörd tərəfdən demək olar ki, pəncərələrin qarşısı açıqdır. Rahatlıqla evə günün şüası da düşür, havasını dəyişmək də mümkündür. Bura sanuzel sanitar qovşağı, gördüyünüz kimi bütün aksesuarları hamısı quraşdırılıb. Evimizin dediyim kimi qiyməti 130 min manatdır. Qiymətdə ev sahibi yenə endirim eləyəcəkdir.